2,2 kilovat enerji verir. Həm işıqları, həm kameraları, həm də maskletimiz var enerjiyle işleyen, onu koşuruq, zaryatkasını veririk. Bəhruz Şıxbalayev Qusarın aşağı Ləgid kəndindən aralda, şəxsi meyvə bağında təsərrüfat işlərinə nəzarət eləyir. Bəhruzun çalışdığı bağ yaşayış yerindən xeyli aralı olduğundan burada elektrik xətti yoxdur. Ona görə də illər öncə günəş paneli quraşdırıblar. Bunu qoşuruq ki, elektrikə, elə belki onun zaryatkasını yıxsın. Bəhruz öncə elektriklə işləyən motosikletinin batareyasını dolmağı qoyur. Elektrikli bağ qayçısı da enerjisini yığıb. Zaryatkası tamdır. İndi bu balaca maskletimizlə 50 kilometri yol gedə bilərik. Bağda işləmək üçün aşağı hissələrə bununla gedib öz işimizi görüb qayıdırıq. Bundan 2 saata istifadə edəcəm. 2 saatdan elə bil ki, batareyaları yenə də var ehtiyatda. Bunu çıxardıb, onu taxıb təzədən işləyəcəm. O əllə işləyəndə həm əl yorulur, onu güc verib güclə işləyirsən, bu elektriklə işləyir, həm işi tez görür, həm də asandır da, yorulmaq yoxdur. O biri qayçı ilə bir günə 30 ağac, 40 ağac budamaq olursa, bununla 100 ağac rahatlıqla budamaq olur. Həyətin işıqlandırılmasında günəş panelləri təmin eləyir. Gündüz yığır, gecə qaranlıq düşən kimi yanır, səhərdir gün açılanda öz-özünə sinir. Özünün üstündə də elə bir ki, işığın altı lampı çıxadı, üstü günəş panelidir. Günəşli havada yığır, gecələr yanır ancaq. Azərbaycanda geniş yayılmasa da günəş enerjisindən istifadə bərpa olunan enerjinin ən perspektivli növü sayılır. Xüsusən də Azərbaycan kimi günəşi bol olan ölkələrdə. Əlbəttə sərfəli bir şeydir. Maliyyəni bir dəfə ödəyib alırsan bunu, neçə illərlə işlədilir də, ayda-ayda pul vermək, elektrik haqqı vermək belə bir şey yoxdur. İçərdəki bütün işıqlanma sistemi, başqa təmir işlərində drel işlədirik, balqarka işlədirik, nə lazım, elektrik avadanlıqları hamısına bəs eləyir. Generator solyarka olsa da yanacaq işlədir, benzin olsa da, o da pulla əmələ gəlir. Bu ancaq bir dəfə pul verib alırıq. Hələlik 5 ildə işlədirik də. Bəhruz deyir ki, günəş paneli üçün əsas havanın ardıcıl dumanlı olmaması, günəşli günlərin çox olmasıdır. Günəş varsa həyat var.